Səhiyyə Nazirliyi qızılca xəstəliyi əleyhinə 160 min doz peyvənd sifariş edib, yaxın müddətdə əhalinin peyvəndlənməsinə başlanılacaq. Bu proses dövlət xəstəxanalarında pulsuz həyata keçiriləcək. Səhiyyə Nazirliyi qızılca xəstəliyinin yayılmasının qarşısını almaq üçün hərəkətə keçib. Bu xəstəliyə qarşı xeyli sayda peyvənd sifariş edilib. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Abubəkirov qeyd edib ki, ölkəmizdə qızılca xəstəliyi ilə bağlı epidemioloji vəziyyət hələ ki normaldır. Amma son vaxtlarda vətəndaşlar arasında qızılca xəstəliyinə tutulanlara rast gəlinib. 2013-cü ildə Azərbaycanda qızılca xəstəliyi qeydə alınmayıb. Amma ötən il, 2018-ci ildə müxtəlif Avropa ölkələrində və eləcə də bizimlə həmsərhəd olan Gürcüstanda bu xəstəlik aşkarlandığı üçün biz də bilirsiniz ki, Gürcüstandan vətəndaşların arasında gediş-gəliş var da, yəni bizdən də ora gedən var, oradan da bizə gələnlər var. Bu səbəbdən də ötən ilin sonunda bizdə də Azərbaycanda artıq bu xəstəliyi tutmuş insanlar müəyyənləşdirilib. Pərviz Abubəkirovun sözlərinə görə, xəstəlik əsasən 20-40 yaşlı, vaxtilə peyvənd olmamış əhali arasında yayılıb. Ölkədə qızılca xəstəliyinin genişlənməsinin qarşısını almaq məqsədi ilə Səhiyyə Nazirliyi tərəfindən uşaqların tam peyvəndlə əhatə olması istiqamətində işlərin gücləndirilməsi və qızılca xəstəliyinə şübhəli bütün hadisələrin diqqətlə araşdırılması tapşırılıb. Bundan əlavə, hər hansı səbəbdən peyvənd almayan əhalinin vaksinasiyası üçün yaxın zamanda əlavə peyvənd tədbirlərinin aparılması nəzərdə tutulur. Yoluxanların əksəriyyəti vaxtında hər hansı bir səbəbdən vaksinasiya peyvənd olunmayan şəxslərdir. Yəni, ona görə də həmin adamların da peyvənd olunması üçün Səhiyyə Nazirliyi 160 min doz vaksinasiya sifariş verib və çox güman ki, yaxın vaxtlarda biz onları da alacaq və bütün vətəndaşlarımıza da müraciət edirik və təklif edirik ki, əm, siz qızılca xəstəliyi tutmaq istəmişsinizsə, bunun yeganə yolu peyvənddir. Peyvəndləmə könüllü olaraq həyata keçiriləcək. Dövlət xəstəxanalarına müraciət edənlər pulsuz olaraq peyvəndlərdən istifadə edəcəklər. Özəl xəstəxanalarda isə qızılca əleyhinə peyvəndlərin vurulması ödənişlidir.